Təəssüf ki, Ermənistan hələ də onlar üçün sonu bilinməyən siyasi gedişlərdən əl çəkmir. Gərginliyi bilərəkdən artırmaqla regionda sülh proseslərinə mani olmağa çalışır. Ermənistan qanunsuz silahlı birləşmələrini Qarabağdan tam çıxarmamaqla revanşist cəhdlərini də gücləndirir. Elə son təxribatlar bunun bariz nümunəsidir. Ekspertlər hesab edir ki, vəziyyəti qəlizləşdirən Ermənistan sonda qurbana çevrilə bilər. Çünki oynadıqları təhlükəli oyun onlar üçün yaxşı heç nə vəd etmir. Ermənistan Xarici İşlər Nazirliyinin güya Azərbaycan tərəfinin sentyabrın 28-də atəşkəs rejimini pozması ilə bağlı əsassız bəyanatı, habelə bu ölkənin baş nazirinin sosial şəbəkə hesabı üzərindən Azərbaycana qarşı saxta ittihamlara açıq şəkildə Ermənistanın bölgədəki vəziyyəti gərginləşdirmək məqsədi güddüyünü göstərir. Bunu Xəzər xəbəri açıqlamasında Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva deyib. Leyla Abdullayeva qeyd edib ki, Ermənistandan fərqli olaraq sülh gündəliyinin təşəbbüskarı olan işğaldan azad edilmiş ərazilərimizdə iri miqyaslı bərpa quruculuq və nəqliyyat kommunikasiyalarının açılması üçün sürətli iş aparan Azərbaycan bölgədə gərginliyin yaranmasında maraqlı deyil. İki dövlət arasında yenidən təmasların baş tutduğu, növbəti görüşlərin planlaşdırıldığı bir vaxtda və bölgəyə beynəlxalq vasitəçilərin səfəri ərəfəsində Ermənistan eyni oyunu oynayır. İnsanları öz cılız siyasətinin qurbanına çevirir. Aydındır ki, bu Ermənistanın danışıqlar prosesini pozmaq üçün növbəti bəhanəsidir. Ermənistan rəhbərliyi bölgədəki vəziyyəti gərginləşdirməməli, danışıqlar prosesinə qeyd şərtlər irəli sürməməli, beynəlxalq ictimaiyyəti ittiham etmək təcrübəsini dayandırmalı və danışıqlar masasında əyləşməlidir. Siyasi ekspert Murad Sadəddinov bildirib ki, tez-tez təxribatlara əl atan Ermənistan əslində özünü uçuruma aparır. Onun sözlərinə görə, Ermənistan tərəfindən bölgədə gərginliyin bilərəkdən artırılması normallaşma prosesinə zərbə vurmağa hesablanıb. Murad Sadəddinov hesab edir ki, qarşı tərəf hələ də öz səhvlərindən nəticə çıxarmır. Ermənistan beynəlxalq güclərin regiona olan maraqlarından istifadə edərək barışmaz siyasət yürüdür. Regionda gərginliyin qalmasında maraqlı olan Ermənistanın əsas məqsədlərindən biri sülh danışıqlarına xələl gətirməkdir. Məğlub ölkənin siyasi gedişləri onlar üçün daha ağır nəticələrə səbəb ola bilər. İndi biz yenə də görürük ki, Ermənistan bəzi beynəlxalq güclər, hansılar ki, Cənubi Qafqazda yeni reallıqdan kənarda qalıblar, onların maraqlarını, onları regiona cəlb eləmək yolu ilə yenə də öz çirkin məqsədlərinə çatmaq istəyirlər. Amma ona başa düşmürlər ki, artıq Azərbaycan regionda real, böyük bir gücdir. Azərbaycan istər hərbi cəhətdən, istər siyasi cəhətdən istənilən qarşısına qoyduğu məqsədlərə çatmağa malik bir ölkədir. Ekspert vurğulayıb ki, beynəlxalq platformalarda vəziyyət düzgün qiymətləndirilməlidir. Ermənistana saxta iddialar hesabına oyun oynamağa imkan verilməməlidir. Əksinə onlara təzyiqləri artırmaqla sülh prosesinə töhfə vermək lazımdır. Anar Əsədov, Anar Əlizadə, Xəzər Xəbər.